Hər birinizi xoş gördük yoldaşlar. Bilirsiniz ki, dövlət qulluğu haqqında qanunun 28-ci maddəsinə qədər müsahibə hazırlığı namizədi üçün izah etmişəm. Bu videoda 29-cu maddədən sona qədər izah edəcəm. Hansı ki, 29-cu maddə bir çox insanlar tərəfindən başa düşülmür, müsahibədə isə ən çox verilən suallardandır. Ümumi müsahibə və daxili müsahibənin keçirmə qaydası. Bu öz yerində. Keçid edib Konstitusiyadan izahına baxa bilərsiniz müsahibə üçün və eyni zamanda bu kanalda artıq biz müsahibə mərhələsində hazırlaşan bütün namizədlər üçün bütün qanunların hamısının izahını verəcəyik. Və hətta sizə bir xəbər də deyim ki, vəzifə proqramımızda olan əmək məcəlləsi, izbat xətalar məcəlləsi və digər məcəllələrin və ya qanunların da izaha gələcək yaxın zamanda. Şərh hissəsində qeyd edin ki, hansı qanun izaha gəlsin, fərqi yoxdur, biz onu sizin üçün izah edək. Bilirsiniz ki, bütün qanunların test mərhələsində hazırlaşan üçün artıq izahı dolub, bütün qanun izahı var test mərhələsi üçün. Özüm də istədim ki, bütün qanunların bir daha müsahibə mərhələsində hazırlaşanlar üçün izah edeyim. Bir var izah edəsəm, bir var praktik izah edəsəm. Hansı ki, müsahibədə verilən suallar şəklində izah etmək lazımdır. Bu da öz yerində. Yoldaşlar, aşağı hissədə WhatsApp kanalımız qeyd olunur. Ödənişsiz WhatsApp kanalıdır, Telegram kanalıdır. Hər gün müsahibədə verilən suallar paylaşılır. Müsahibədən çıxan namizədlərimiz öz ab-havasını orada paylaşırlar və s. və s. Keçid eləyib qanuna qoşula bilərsiniz. Biraz özümüzü təriflədikdən sonra artıq gəlin videoya başlaya bilərik. Və bir şey də qeyd edeyim ki, bizim yaxın 2 gün ərzimində 20.00-dan başlayan müsahibə qrupumuz başlayır. 18-ci müsahibə qrupudur artıq. Müraciət edib sizin işinizi həll eləyə bilərik. Elə isə özümüzü tərifləyəndən sonra, reklam eləyəndən sonra gəlin əsas məsələyə başlayaq. Dövlət qulluğu haqqının qanunun maddə 29-unu açın. Deməli yoldaşlar, maddə 29-da deyir ki, maddə 29 deyir ki, icbati vəzifələrin tutulması. Amma çox çətin bir məsələ ilə qarşılaşırıq biz bu arada. Çox çətin məsələ ilə qarşılaşırıq. Yəni, burada bilmirik söhbə nədən gedir. Bunun oxumaq qaydası var. Diqqətlə mənə dinləyirsiniz. 29-da 29.1-dən başlamırsınız. Diqqətlə mənə dinləyin. Gəlib maddə 29.3-dən başlayır oxumağa. 29.3 ümumi müsahibənin keçirilmə qaydasıdır. Ümumi müsahibənin keçirilmə qaydası. İndi mən ümumi müsahibənin keçirilmə qaydasını bilmək üçün birinci bilməliyəm ki, ümumi müsahibə nə deməkdir. Məsələn, mən işləyirəm Qida Təhlükəsizliyi Agentliyində, öz ixtisasıma uyğun gedirəm Maliyyə Nazirliyində, İqtisadiyyat Nazirliyinə və İqtisadiyyat Nazirliyində işləyirəm, getmək istəyirəm tam Kənd Təsərrüfatı Nazirliyinə. Yəni yer dəyişmədir qurumlar arası. Bunu ümumi müsahibə deyilir. Amma indi mən durum deyim ki, mən falan quruma getmək istəyirəm. Əlbəttə ki, yox. Ümumi müsahibədə kimlər iştirak edə bilər? Mən buna 3 nəfər deyirəm. Siz də qeyd edin. Ümumi müsahibədə 3 nəfər iştirak edə bilər. Birinci nəfər kimdir? Bax elə gəl yazaq. Birinci nəfər. Ümumi müsahibədə 3 nəfər iştirak edə bilər. Birinci nəfər 1-ci, 5-ci kateqoriyanın, 1-ci, 5-ci kateqoriyanın 4-cü, 7-ci təsnifatında işləyən dövlət qulluqçuları, hansı ki 5 il staj lazımdır. Hansı ki 5 il, deməli, 1-ci nəfər kimdir? 1-ci, 5-ci kateqoriyanın 4-cü, 7-ci təsnifatında işləyən dövlət qulluqçuları, hansı ki dövlət qulluğunda 5 il staj lazımdır ki, ümumi müsahibədə iştirak etsinlər. 2-ci nəfər kimdir? Ümumi müsahibədə iştirak etmək hüququ olanlar. Elmlər doktoru, elmi dərəcəsi olanlar. Bu ikinci nəfərdir. Üçüncü nəfər kimdir? Üçüncü nəfər. Siyasi, Nazirlər Kabineti tərəfindən təsdiq olunan qurumlara çalışan azı 10 il stajı olan şəxslər. Stajı olan şəxslər. Bax. Bunlar ümumi müsahibədə iştirak edə bilərlər. Bu üç nəfər. Birinci nəfər kimdir? Birinci, beşinci kateqoriyanın dördüncü, yedinci təsnifatında çalışan dövlət qulluqçuları, hansı ki dövlət qulluğunda 5 il staj lazım olunur. İkinci, elmlər doktoru, elmi dərəcəsi olan şəxslər ümumi müsahibədə iştirak edə bilər. Üçüncü nəfər isə siyasi nazirlər kabineti tərəfindən müəyyənləşdirilən azı 10 il staj olan şəxslər ümumi müsahibədə iştirak edə bilərlər. Bu birisi sahadadır nazirlər. Bu mənə siyasi var. Kim istəyirsə əlaqə nömrəmi aşağıda qeyd etmişəm. Bu siyahını əldə edə bilər. Bəzən müsahibə sual verirlər. Bu əsasən mikrobioloqlarda, Kənd Təsərrüfatı Nazirliyində, qida təhlükəsi, qidada çalışan şəxslərə aiddir ki, hansı ki dövlət qulluğuna əlaqəsi yoxdur. Qeyri-hökumət təşkilatı deyil. Bu bir hüquq şəxsi ola bilər, hökumət təşkilatı ola bilər, amma dövlət qulluğu sahəsi deyil. 10 il stajı var deyə ümumi müsahibə iştirak edə bilərlər. Başa düşdük bunu. Burada çox insan başa düşmür ümumi müsahibəni. Amma gəlin yavaş-yavaş mənimsəyik. Bəli, ümumi müsahibə buydu, ümumi müsahibədə bunlar iştirak edir. Aydındır mı? Aydındırsa gəlin silək. Bu ümumi müsahibə. İndi 29.3-ün ikinci bəndinə baxın. İkinci bəndi, ikinci abzası nəyə deyirsə onun. 29.3-ün ikinci bəndinə baxın, daxil müsahibə olacaq. Daxili müsahibə. Kimlər daxil müsahibədə iştirak edə bilər? Bir nəfər daxil müsahibə iştirak edə bilər. O bir nəfər kimdir?
1-5 kateqoriyanın 4-7 təsnifatında qulluq keçən dövlət qulluqçuları yazaq. 1-5 kateqoriyanın 4-7 təsnifatında qulluq keçən dövlət qulluqçuları daxil müsahibə iştirak edə bilər. Əgər ümumi müsahibə bir yerdən digər yerə getməkdirsə, daxil müsahibə ancaq bir qurumun daxilindən götürülməlidir. Başa düşürükmü? Bu daxil müsahibə deyilir buna. Bu da öz yerində. Amma burada belə bir nüans var. O nüans nədir? Bunu çox insan bilmir. Biz bilirik ki, daxil müsahibə bir qurumun daxilindən götürülməlidir. Məsələn, Asan Xidmət Gəncədə daxil müsahibə elan edərsə, qıraqdan gəlib müraciət etmək olmaz. Lakin 3 vakant vəzifə var ki, o daxil müsahibəyə çıxsa, kənardan gəlib müraciət etmək olar. Qəribə səslənir eləmi? Məsələn, daxil müsahibədir. Heç kim qıraqdan gəlib müraciət edə bilməz. Amma 3 vakant vəzifə var ki, əgər o vakant vəzifə daxil müsahibəyə çıxsa, qıraqdan gəlib müraciət etmək olar. Hansı vəzifələrdir bunlar? Qeyd edin. Dövlət orqanının rəhbərinin müşaviri, dövlət orqanının rəhbərinin köməkçisi və struktur bölmə rəhbəri daxil müsahibəyə çıxarsa, əgər bir qurumda qıraqdan gələn dövlət qulluqçularına müraciət edə bilər. Bax, bunu qeyd edirik. Bu istisnadır. Bu istisnadır. Artıq biz bunu müsahibədə icazə alıb, bunu deyirəmsə, mən müsahibənin rəqibimi öndəliyirəm. Budur müsahibə, budur praktika. Hələ bitmədi, indi başlayırıq. Maddə 29 hələ indi başlayır. Neçə dəqiqə davam edirik? 6 dəqiqə davam edirik. Əsas mənim üçün maddə 29-dur. Yerdə qalan xidməti fəaliyyətin qiymətləndirilməsi, yaş məsələsi, hamısını həll edəcəyik. Videolarımız bizim uzun ola bilər. Düşünürəm ki, sizin canınız sıxılmır. Amma sizin üçün çalışırıq ki, burada hər şeyin praktikasını bilirik deyə videomuz uzun olur. Başa düşürükmü? Bu bizim istisnamız idi, bunu bildik. İndi gəlin mən sizə bir şey deyim. Biz gəlin biraz dərinliyə düşək də. Uşaq deyilik ki, gəlin biraz dərinliyə düşək. Deməli, biz deyirik ki, ümumi müsahibə 1-5 kateqoriyanın 4-7 təsnifatına keçirilirdi. Daxil müsahibədə 1-5 kateqoriyanın 4-7 təsnifatına keçirilir. Amma bu sözü bizə 29-cu maddədə deyir, düzdürmü? Lakin gəlin maddə 1-i açın dövlət qulluğu haqqında qanunda. Maddə 1-də. 1.28-də deyir ki, 1.28-də deyir ki, daxil müsahibə 1-5 kateqoriyanın 1-7 təsnifatına keçirilir. Aha. Bunu 1.28-ci bənddə deyir. 1.29-cu bənddə deyir ki, ümumi müsahibə 1-5 kateqoriyanın 4-7 təsnifatına keçirilir. Neçənci? 4-7 təsnifatına keçirilir. Bunu da başa düşdüm. İndi bax, ümumi müsahibə kişi oğlu kişidir. Deyir ki, ümumi müsahibə 1-5 kateqoriyanın 4-7 təsnifatı keçirilir. 29.3-də də o söz deyir. Gəlin 29.3-ə baxın. Ümumi müsahibə. Deməli, əsas anlayışlarda 1.29-da deyir ki, ümumi müsahibə 1-5 kateqoriyanın 4-7 təsnifatı keçirilir. Gəlin 29.3-ə baxın. Orada da ümumi müsahibə 1-5 kateqoriyanın 4-7 təsnifatı keçirdiyini deyir. Sağ ol sən ümumi müsahibə, sağ ol, minnətdarıq sənə. Amma daxil müsahibə sən özünü niyə belə aparırsan? 1.28-də deyir ki, əsas anlayışlarda daxil müsahibə 1-5 kateqoriya 1-7 təsnifata keçirilir. Amma 29.3-ün 2-ci bəndində daxil müsahibə deyir ki, 1-5 kateqoriyanın 4-7 təsnifata keçirilir. Başa düşdük. Bax, biraz qarışıq görsənə bilər. Gəlin sizin daha yaxşı başa düşək. Aha. Deməli, bax, bu əsas anlayışdır. 1.28 əsas anlayışdır. Bu da 29.3-ün 2-ci bəndidir. Deməli, əsas anlayışda da daxil müsahibə 1-5 kateqoriya 1-7 təsnifat deyir. 29.3-ün 2-ci bəndi isə 1-5 kateqoriya 4-7 təsnifat deyir. Bəs burada 3-ü hara 7 ki? Burada 1-7 deyir, burada 4-7 deyir. Niyə belə bir şey var? Sən demə, ali 3-cü təsnifata daxil müsahibə keçirilə bilərmiş. Bunu bilirikmi? Deməli, gəlin baxın, 28.12-nin 2-ci bəndinə deyəcək ki, ali 3-cü təsnifatda daxil müsahibə keçirilə bilər. Artıq bildinizmi bunu harada 7? Deməli, əsas anlayışda da deyək ki, 1-7, burada deyək 4-7. Bəs bu 1-3-ü harada itidir? 1-3-ü 28.12-nin 2-ci bəndində yemişdi. 1-3 buradadır. Biraz qəribə görsənə bilər, amma qəribə deyil. Gəlin bir daha bunu sizin üçün izah edeyim. Çətin görsənə bilər. Baxın yoldaşlar. İstəyirəm ki, tam praktik cəhətin izah olsun ki, siz başa düşəsiniz.
Əsas anlayışlarda, bax, maddə 1 nöqtə 28-də daxil müsahibədə, düzdür mü? Daxil müsahibədə deyir ki, daxil müsahibə 1-5-ci kateqoriyanın 4-7-ci təsifatlı 1-5-ci kateqoriyanın 1-7-ci təsifatında keçirilə bilər. Düzdür mü? Bu söz deyir. İndi, sonra deyir ki, 29.3-ün 2-ci bəndə deyir ki, daxil müsahibə 1-5-ci kateqoriya, düz deyir, bax, kateqoriya eyni, 1-5-ci kateqoriya, amma deyir, 4-7-ci təsifata keçirilir. Və sən niyə əsas anlaşdırda 1-7 dedin, 29.3-ün 2-ci bəndində 4-7 deyirsən, bəs sən 1-3-ü neynədin, 1-3 hanı? 1-3 buradadır. 28.12-nin 2-ci bəndində deyir ki, daxil müsahibə 1-3-ü təsifata keçirilə bilər. Yəni, bax, bu itmir, bax, bu buradadır. Budur, sizə vacib olan, bax, budur, maddə 29-da mənim üçün vacib olan budur. Başa düşürsünüzmü? 1-3 təsifata daxil müsahibə keçirilə bilər. Bu da öz yerində. Sonra gələm nəyə? İndi maddə 29-dan danışırıq da biz. Maddə 29-da danışandan sonra gəlin maddə 29.1-ə baxın. 29.1-ə baxanda görəcəksiniz ki, ali 3-cü təsnifatda, ali 3-cü təsnifatda vakant vəzifənin tutulması, müsahibə və qullukda yüksəliş şurayına keçirilir. Qullukda yüksəliş şurayına həyata keçirilir. Bax, bilirsiniz ki, ali 7 təsnifat var, düzdür mü? Ali 7 təsnifat var. 29.3 və 29.3-ün 2-ci bəndinə görə 4-dən 7-yə tutulması ya ümumi oldu, ya daxil oldu, düzdür mü? Yerdə qaldı 1-3. 1-3-ün tutulması, ali 3-ün tutulması, müsahibə və qulluqda yüksəliş yolu həyata keçirilir. Nə var ki burada? Çətin bir şey var, yoldaşlar. Ola bilsin ki, bəzilərimiz başa düşmərik. Gəlin bir daha bəlkə izah edək ki, daha yaşlarımızda qalsın. Baxın, ümumiyyətlə Azərbaycanda deyək. Neçə təsnifat var? Azərbaycanda ali 7 təsnifat var, düzdür mü? Ali 7 təsnifatın. Ali 7 nə deməkdir? Ali 1, 2, 5, 6, 7 də düzdür mü? Bu, bax, bunun 4-dən 7-yə vakant vəzifənin tutulması, 4-dən 7 vakant vəzifənin tutulması ya ümumi müsahibədir, ya daxil müsahibədir 4-dən 7-yə. Düzdür mü? Bəs bu 4-dən 7-yə başa düşdüm. Bəs 1, 2, 3, 3 ara gedəcək, 4 yox. Lap ali də əlavə eləyək. Ali 1, 2, 3 necə tutulur bu vakant vəzifə? 29.1-də deyir ki, müsahibə və qulluqda yüksəliş şöylə tutulur. 1, ali 3. Müsahibə və qulluqda yüksəliş şöylə 4, 7. Ya ümumi ya daxili və s. da burada nə var ki? Niyə özümüzü öldürürük ki? Başa düşdürük mü? Bu vacib məqamdır. İndi gəlin görək, gəlin bu tək qalıb da burada. Gəlin bunu qoymayaq, üşüsün. Bu üşüyür. Deyək ki, mən təkəm. Yəni, deyək ki, ali 3 müsahibə və qulluqda yüksəliş yolu vakant vəzifə təyin olunan ali 3-cü təsifatı işləyən şəxslər deyir ki, mən təkəm, gəlin bu layihəni bir nəfər də verək. O da kim olsun? Yerli icra hakimiyyət orqanının rəhbərlərinin müavini də müsahibə və qulluqda yüksəliş yolu vakant vəzifə təyin olunur. Yerli icra hakimiyyət orqanının rəhbərlərinin müavini deyir ki, mən də təkəm. Yəni, gəlin bu layihəni bir nəfər də verək. Hansı ki, xarici ticarət nümayəndəliklərində çalışan şəxslər deyək də, bu vakant vəzifəyə təyin olunan şəxslər, bu da bu yolla vakant vəzifəyə təyin olunur. Bax, bu üç dənəsini yada saxlayıram. Qeydlərinizi apardınız mı? Bax, inanın ki, mənə qızıl kimi qeydlərdir. Öz dərsimdə nə izah eləmişəmsə, sizin üçün də bax, bu ödənişsiz dərslər izah edirəm. Kim ödənişsiz belə dərslər izah edir sizin üçün? Çoxsu projektor saracaq, ya da ki, kitabdan, kompüterdən baxıb oxuyacaq, düzdür mü? Başını buraxın olan. Deməli, ali, bax, bu şəxslər, o qədər marka girmişəm gəlmə. Bax, bu şəxslər müsahibə və qulluqda yüksəliş yolu, bax, bura baxmayın. Bu şəxslər müsahibə və qulluqda yüksəliş yolu vakant vəzifə təyin olunur. Müsahibə və qulluqda yüksəliş yolu vakant vəzifə təyin olunur. Müsahibə və qulluqda yüksəliş yolu vakant vəzifə təyin olunur. Kimlər? Ali 3-cü təsnifatda xidmət edən şəxslər 1, yerli icra hakimiyyət orqanı rəhbərlərinin müavinləri 2, xarici ticarət nümayəndəliklərinə olan vəzifələr və salam, bu da 3. Bu olur maddə 29. Maddə 29, bax, söhbət ümumi müsahibə bundan verilə bilər. Bəli, test məsələsi hazırlaşırsınızsa, digər maddələrdən də verilə bilər, amma ən çoxu budur. Başa düşürsünüzmü? Bu da öz yerində. İndi siz bilirsinizmi ki, biz niyə müsahibədə ən çox nəticə əldə edirik? Bax, buna görə nəzərini deyir ki, bax, praktikanı mənimsəyə namizədlər bilirdi, gedib orada tətbiq edir ki, ən çox balı biz alırıq müsahibədən. Gəlin sonra baxaq nəyə? Belə. Videomuz yaxşı çəkirmi? Artıq 14 dəqiqədə video çəkir və düşünürəm ki, bizim ən çox vaxtımız buna getdi. Sonra gələk nəyə? Maddə 29-1. Maddə
29-1. Müsahibənin nəticəsində biz kimə şikayət edə bilərik? Dövlət İmtahan Mərkəzinə, Dövlət Qulun İdarəetmə Şurasına, Dövlət Qulun İdarəetmə Şurasına və məhkəməyə. Məhkəmə. Qeyd edin. Özü də qeyd edin. Bax, bu video baxandan sonra artıq kitab oxumaq ehtiyacı yoxdur. Nə ehtiyacı var ki? 29.1. Müsahibənin nəticəsində biz kimə şikayət edə bilərik? Demə, şuraya, məhkəməyə. Sonra nə gəlir bizdə? Maddə 30. Dövlət qulluğun şərtləri. Dövlət qulluğun şərtləri. Dövlət qulluqçuları həftədə 40 saat işləyir. 40 saat. Bax, aya yox ha, həftəyə 40 saat işləyir. Deyir ki, sonra, bax, belə söz deyir. Deyir, ayrı-ayrı kateqoriyalar üzrə qısaldılmış iş vaxtları tətbiq oluna bilər. Amma siz onu oxuyub gedirsiniz. Mən kitabıma və tələbələrimə nə öyrədirəm? Ayrı-ayrı kateqoriyalar üzrə qısaldılmış iş vaxtları deyəndə, yəni ki, 36 saat. Kimlər 36 saat işləyə bilər? Bax, diqqətlə qulaq asın. Kimlər 36 saat? Praktiki bir məsələdir. İcazə alıb bunu danışmalınız, müsahibəni keçməniz deməkdir. Dövlət qulluqçuları həftədə 40 saat işləyir. Deyir ki, ayrı-ayrı kateqoriya üzrə qısaldılmış iş vaxtları tətbiq oluna bilər. Yəni ki, bu şəxs 36 saat işləyə bilər ayrı-ayrı kateqoriya üzrə. 36 saat işləyən şəxslər kimlərdir? Gəlin belə yazaq da. 36 saat işləyən şəxslər biri hamilə qadınlar. Hamilə qadınlar. İkinci, orqanizm funksiyalarının 61-100% pozulmuş şəxslər. Üçüncü, yaş yarımadək, çox yazmıram ki, vaxtımız yetməz, deyirəm də, yaş yarımadək uşaq olan qadınlar, 3 yaşındak uşağını böyüdən valideynlər, himayəçilər və ya qəyyumçular. Bax, bu şəxslər həftədə 36 saat işləyirlər. Başa düşürükmü? Bax, baba dövə qulçu həftə 40 saat işləyir, amma bu kateqoriya üzrə işləyən şəxslər həftə 36 saat işləyirlər. Bu da bizim praktikamız. Vəssalam, bunu bilməliyəm mən. Çünki bunu orada icazə alıb danışmam, müsahibəni keçməyəm deməkdir. Nəsə bir söz deyim. Burada bir, hətta burada praktikanın içində də praktika var. Nə deməkdir? Biz deyirik ki, bayramdan bir gün qabaq, yenə də Novruz bayramı bir gün qabaq qısaldılmış iş vaxtı tətbiq olunur da bizə. Bəlkə bəziləmiz bilmirik. Əziz yoldaşlar, bax, yeni ildə Novruz bayramı bir gün qabaq bir saat evə tez getmək. Məsələn, axşam saat 6-da çıxmırıq. 19, məsələn, martda, 20 martdan bir gün qabaq. 19 martda axşam saat 6-dan işdən çıxmışsa, indi saat 6-da 6 saat 5-də işdən çıxırıq. Çünki bir saat qısaldılmış iş vaxtı tətbiq olunur. Azərbaycanda qısaldılmış iş vaxtı tətbiq olunur bütün işçilərə. Amma bu işçilər şamil olunmur. Bilirsiniz niyə? Çünki bu işçilər zaten o qısaldılmış vaxtını işləyir. Niyə daha da qısaldılmış vaxtını işləyəcəsinlər ki? Aydındırmı? Bu oldu bizim dövlət qulluğunun şərtləri. İndi bunu biləndən sonra bilirsiniz ki, dövlət qulluqçusu həftədə, daha doğrusu ayda 5 saata qədər artıq işlədilə bilər. Amma 5 saatdan artıq işlədilirsə, hər saata görə əlavə haqq verilməlidir. Və dövlət qulluqçusu onun stajından asılı olaraq əlavə məzuniyyətə getmək hüququna malikdir. Və mənim fikrimə görə bu çox azdır. Nədir bu? Gəlin bunu yazaq bir yerdə. Deməli. Maddə 30-dan danışırıq, ha. Diqqətiniz məndə olsun. Bax, deyirəm ki, dövlət qulluqçusu staj, bax, staj. Stajdan asılı olaraq, bax, deyir ki, 5 ildən 10 ilə qədər stajı varsa, 2 təqvim günüdür. 10 ildən 15-ə qədər iş stajı varsa, 4 təqvim günüdür. 15 ildən çox stajı varsa, 6 təqvim günü əlavə məzuniyyətə gedə bilər. Əlavə məzuniyyətdir. Yazaq ki, bura əlavə məzuniyyət. Mənim fikrimə görə bu çox azdır. Yəni ki, bu 5 il, düz deyək, belə deyək də, 5 ildən 10 ilə qədər 2 təqvim günü dedikdə, mən düşünürəm ki, mən təklif edərdim ki, bu 1 ildən 5-ə qədər ən aşağısı bir 10 gün olsun. Amma təəssüflər olsun ki, çox aşağıdır. Bu belə. İndi bilirsiniz ki, bu heç də bu dövlət qulluqçusu bilirsiniz ki, il ərzində 30 təqvim günü ödənişdə məzuniyyətə gedə bilər. 30-un üstündən bu gəlir. İndi bu nə deməkdir? Stajdan asılı olaraq əlavə məzuniyyətə getməkdən danışır. Bir də var ki, prezidentin bir fərmanı var, aşağıdan sizi qarşılayacaq. Stajdan asılı olaraq, bax, stajdan asılı olaraq hər ay maaşa əlavə. Maaşa əlavə. Prezidentin bir fərmanı var. Yenə də bunu da bunun yanında yazar ki, daha yaşayada qalsın. Hər ay, deməli, prezidentin fərmanına görə stajdan asılı olaraq maaşıma əlavələr gəlinə biləcək. Burada 1 ildən 5 ilə qədərdirsə, hər ay, belə deyək də 5%-dir. Maaşım əlavə olunur. 5 ildən 10 ilə qədər iş stajım varsa, hər ay 10%-dir. 10 ildən 15-ə qədər iş stajım varsa, hər ay 20%-dir. Əgər 15 ildən çox stajım varsa, hər ay 30% mənə haqq veriləcək. İndi yoldaşlar, başa düşdüyümü bunu.
Bu stajdan asılı olaraq əlavə məzuniyyət getmədi, 1-5 ildən 10 ilə qədər iki təqvim günüdür. Bunu qarışdırmayın. Stajdan asılı olaraq əlavə məzuniyyət. Bu isə stajdan asılı olaraq hər ay maaşımıza əlavədən danışır. 1 ildən 5 ilə qədər 5%. Bunu qarışdırmayın, yaxşı? Bax, bu oldu bizim qızıl bir qaydamız. Vəssalam. Bunu qeydiyyatımızı apardıqsa, gəlin keçək növbəti maddəmizə. Aha. Növbəti maddəmiz. 30 TB gəlməli. Xidmət vaxtının qiymətləndirilməsi. Maddə 30 TB. Xidməti fəaliyyətinin qiymətləndirilməsi. Ümumiyyətlə, baxdığına görə bir xidmət fəaliyyətinin qiymətləndirilmə nə deməkdir? Ümumiyyətlə, gəlin əmək məcəlləsini nəzərə salaq. Əmək məcəlləsinin 65 və 66-cı maddəsinə olaraq, uyğun olaraq işçilərin attestasiyasından danışır. Deyir ki, əgər işçi doğru vakant vəzifəyə uyğun olub-olmamasından asılı olaraq ona attestasiya keçirilir və attestasiya zamanı ona suallar verilir gördüyü işlərə dair. Bunu bilirik. Bu SOKAR-da işləyənlərdir, qeyri hökumət təşkilatlarında işləyənlər və s. və s. dövlət qulluğu sahəsinə aid olmayan sahədə attestasiyadan keçirilir şəxslər. Amma əgər biz dövlət qulluqçusu yoxsa, biz xidməti fəaliyyətimiz qiymətləndirilməlidir. Səbəb nədir? Tutduğumuz vakant vəzifəyə uyğun olub-olmaması məqsədilə həyata keçirilir. Kimlərin xidməti fəaliyyəti qiymətləndirilmir deyə sual verirsə, deyəcəm ki, 1.2-ci bəndə görə, deməli, 1.2-ci bənd, özüm bənddən adlandırıram deyirəm ki, şərhliyin. 1.2-ci bəndə görə, ali, üçüncü təsnifatda işləyən şəxslərin xidməti fəaliyyəti qiymətləndirilmir, staj, sınaq müddətində tətbiq olunmuş şəxslərin xidməti fəaliyyəti qiymətləndirilmir, bir də ki, il sonuna dək 6 ay işləmiş şəxslərin xidməti fəaliyyəti qiymətləndirilmir. Bunu başa düşdüm, ali üç təsnifat, bunlar belə deyək, hə, bunlar başa düşdü, hə. Staj sınav müddəti başa düşdük, hə. Bu biraz il sonundakı 6 ay işləmiş biraz qəribə gəldi. Bəlkə görünür ki, o biraz izahına ehtiyac var. Bu biraz nə deməkdir? Nə, bu, məsələn, tutalım ki, bax, bu, əlidir, əlidir. Bax, bu, dövlət qulluğuna qəbul olub 2023-ün 8-ci ayında, yəni ki, avqust ayında. 8-ci ayda. Bu adam 8-ci ayda, bax, dövlət qulluğuna belə deyək də qəbul olub. Deyin, hə. Staj və sınav müddətini 8-ci ayda geri qoyub. Yəni, bu nə vaxt qəbul olubsa, staj və sınav müddəti avqust ayında 8-ci ayda geri qoyub, il sonuna dək 9, 10, 11 və 12, 6 ay etmir. 1, 2, 3, 4 ay etdiyinə görə o xidmət fəaliyyəti qiymətləndirilmir. 6 aydan, deyir axı, az. 6 ay, il sonundakı 6 aydan az xidmət etmiş şəxslərin. Bax, əli deyib, gəlib 2, 8-ci ayda, yəni avqust ayında staj və sınav müddətini geri qoyub, 8-ci ayda olub, daimi dövlət qulluqçusu. 8-ci, 9, 10, 11, 12, 6 ay tamam olmur ki, bu xidmət fəaliyyətini qiymətləndirək. Amma əgər əli, tutalım ki, 4-cü ayda daimi dövlət qulluqçusu olsaydı, 5, 6, 7, 8, 9, 10, 11, 12, bunlar aylardır. 5-ci, 6-cı, 7-ci aylar. Aha, bak, 1, 2, 3, 4, 5, 6. Aha, artıq 6 ay oldu deyə, tamamlandı deyə, bu xidmət fəaliyyəti qiymətləndiriləcək. Başa düşdüyümü. Xidmət fəaliyyətinin qiymətləndirilməsi bir çox insanlara deyir ki, dövlət orqanı rəhbər tərəfindən həyata keçirilir. Səhvdir. Bilavasitə rəhbər tərəfindən xidmət fəaliyyəti qiymətləndirilməlidir. Xidmət fəaliyyətinin qiymətləndirilməsində müəyyən meyarlar əsasında həyata keçirilməlidir. İnzibati vəzifə tutan şəxslərdə iş təcrübəsi, yaradıcılıq, təşəbbüskarlıq və s. meyarlar əsasında qiymətləndirilirsə, rəhbər vəzifəli şəxslərdə həm bunların yanaşı, plus olaraq da proqnozlaşdırma, idarə etmə, ruhlandırma və komanda qurma becərilərinin əsasında meyarlar əsasında qiymətləndirilir. Və qiymətləndirmə nəticəsində əla, yaxşı, kafi və qeyri-kafi qiymət ala bilərik. 1.12-ci bəndə görə qiymətləndirmənin nəticəsindən asılı olaraq dövlət orqanı rəhbəri dövlət qulluqçusu barəsində onu aşağı vəzifə keçirə bilər, vaxtından əvvəl ixtisas dərəcəsi verə bilər, analoji vakant vəzifə təyin edə bilər və ya ixtisas dərəcəsini anlamaya və s. işləri həyata keçirmək hüququna malikdir. Bunu biləndən sonra gəlib baxacaq maddə 31-1 rotasiya. 31-1 maddəsində 1.3-cü bəndə deyir ki, dövlət qulluqçusu rotasiya olması üçün azı 5 il staj lazımdır. Rotasiya sözünün mənası hansı yer dəyişmə deməkdir. Yəni ki, daha yüksək vəzifə ola bilər, amoji vakant vəzifə ola bilər. Rotasiya uğramış şəxsin pis bir halı deyil, yaxşı bir halıdır. Bilikli, savadlı bir kadr rotasiya uğruyur. Bundan sonra gəlin maddə 32, dövlət qulluğunda irəli çəkilmə hüququ. Dövlət qulluğunda irəli çəkilmək hüququ 3 halda mümkündür. Müsahibə, müsabiqə və qulluqda yüksəliş yolu ilə. Bax, tərzən deyirəm.
Dövlət qulluğunda irəli çəkilmə hüququ 3 halda mümkündür. Müsahibə, müsabiqə və qulluqda göstəriş yolu həyata keçirilməlidir. Bundan əlavə olaraq, mən sizin diqqət çatdıra bilərəm nəyi? Deməli, dövlət qulluğunda irəli çəkilmə hüququ üçün, irəli çəkilmə üçün nə vacibdir başqa? Əlbəttə ki, dövlət qulluqçusunun bu sahədə kifayət qədər öz sahəsini vəfəqiyyətlə və vicdanla həyata keçirməsi, müraciət etdiyi yerin vakant vəzifənin olması və vakant vəzifəyə uyğun əlavə təhsil alması, çox vacibdir. Bundan əlavə olaraq, maddə 32-1 dövlət qulluğunda olmanın yaş həddidir. Dövlət qulluğunda olmanın yaş həddinin izahına ehtiyac var deyə, gəlin bunu lövhədə yazaq. Gəlin gör, dövlət qulluğunda olmanın yaş həddində söhbət nədən gedir? Maddə 32-1 dövlət qulluğunda olmanın yaş həddi. Deməli, dövlət qulluğunda olmanın yaş həddi 65-dir. Biz 65 yaşımıza çatanda pensiyaya çıxacağıq, düzdürmü? Amma biz bugünkü gün 65 yaşımıza çatdıq, dövlət orqanı rəhbəri deyir ki, bizi 70 yaşa qədər işlətmək istəyir. Bəli, işləyə bilərik, amma biz maksimum 70 yaşa qədər işləyə bilərik, düzdürmü? Amma 70 yaşa qədər 65 plus 5 il bizdən bağlanamaz, ola bilməz. 65 plus 1, bax bu şəkildə 70-ə qədər işləyə bilərik. Yəni, bir-biri artırmaq 70-də işləyə bilərik. 70-dən çox işləyən şəxslər varmı? Bəli. Ali 3-cü təhsil vaxtda xidmət edən şəxslər 70-dən çox işləyə bilərlər. Bu da öz yerində. Bundan sonra gəlim nəyə? Deyirəm ki, 15% söhbəti var, bir də var ki, 2% söhbəti var. Bu söhbət nə söhbətdir? 15% söhbəti, əgər bir qurumun özündə, aparatın özündə, aparatın agentliyinin özündə yaşı 65-dən ötmüş işçilərin sayı digər işçilərin sayından 15%-dən çox olmaz. 2% isə nazirin yerli bölmələrində, qurumun yerli bölmələrində və struktur bölmələrində yaşı 65-dən ötmüş işçilərin sayı digər işçilərin sayından 2%-dən çox olmaz. Bir də var ki, 2 ştat vahidi. 2 ştat vahidi. Bu nə deməkdir? Əgər bir qurum düşünür, bu qurumda 100 nəfərdən az dövlət qulluqçusu işləyir. Tutalım ki, götürək nə? Məsələn, tutalım ki, özümdən deyirəm, bərdənin vergisi. Bərdənin vergi xidməti. Bərdənin vergi xidməti demək ki, 100 nəfərdən az dövlət qulluqçusu işləyir. Bax, deyir ki, 100 nəfərdən az dövlət qulluqçusu işləyir. Tutalım ki, 97 nəfər işləyir bu bərdənin vergi xidmətində. Deyir ki, 100 nəfərdən az dövlət qulluqçusu işləyirsə, bunların içərisində yaşı 65-dən ötmüş işçilərin sayı 2 ştat vahidində yuvalaşdırılır. 100 nəfərdən azdır, bəli, 100 nəfərdən azdır, 97 nəfərdir. 97 nəfərin içərisində deyək ki, tutalım ki, 5 nəfər, özümdən deyirəm, 5 nəfərin yaşı 65-dən çoxdursa, bunlar 5 nəfərin 2 nəfəri göndəriləcək pensiyaya, yəni yuvarlaşdırılacaq. Bəs qəribə göstərilə bilər və ya biraz çətin ola bilər, gəlin bir daha deyim. Əgər bir qurumda 100 nəfərdən az dövlət qulluqçusu işləyirsə, tutalım ki, bərdənin vergisi 97 nəfər işləyir, özümdən deyirəm 97, əslində ki, 100-dən aşağı olsun, 37 də ola bilər. 97 nəfərin içərisində tutalım ki, 5 nəfərin yaşı 65-dən çoxdur. Həmin o 5 nəfərin 2 nəfəri göndərəcək pensiyaya. Bax, bu o deməkdir. Bundan sonra dövlət qulluğu haqqında qanun maddə 35-nə baxsaq görərək ki, bu qanun 21 iyul 2000-ci ildə qəbul olunub, 1 sentyabr 2001-ci ildə qüvvəyə minmişdir. Bax belə, biz artıq bu videonu yekunlaşdırdıq. Özü də görsünüzdə nə qədər sambalı bir video oldu yoldaşlar. Kim kanala abunə deyilsə abunə olsun, bu videonu digər yoldaşlarınızdan, digər qrupları və ya digər sosial paylaşın ki, hər kəsin məlumatı olsun ki, bax belə can qoyaraq dərsi zahir edən şəxs var. Yoldaşlar, bizim müsahibə qruplarımızdan çıxan namizədlər demək olar ki, həm Naxçıvanda, həm Azərbaycan, həm bütün regionlarda qəbul olan namizədlərdir. Müsahibə dərslərimiz həm qrup şəklində, həm də fərdi qayda davam edir. Əgər müraciət edərək, ögənizin burada 5% ögənirsə, dərslərdə bunun 95% ögənirsiniz, bunu da unutmayın. Və müsahibə heç bir zaman nəzərə bir hal deyildir. Gəl bu hamısı qoyaq bir qırağa, demirəmək gən dərsə qoşun. Sadəcə istəyirəm ki, birimiz ögədəm ki, məsələn nə yerdədir. Bəzən mən də səhv söz deyə bilərəm, bəzən mən də hansısa bir, məsələn, tutalım ki, anı B kimi yaza bilərəm. İnsan da robot deyirik ki, düzdürmü? Amma belə bir nüanslar var ki, müsahibədə ancaq və ancaq nəzəriyə diqqət yetirmək lazım deyil. Bunu yaxşı bilin. Nəzəri, əgər biz nəzəriyəni oxub getmişiksə, həm vəzifə proqramından, həm qanunvericilikdən, bunu mən inanın ki, mənim müsahibəm keçməyəcəm. Əgər mən izah etdiyim 29-cu maddədən sona qədər nə isə praktik şey öyrənmisinizsə və bunu bilin ki, müsahibə tətbiq edəcəksinizsə, sizin müsahibənin keçmə şansınız daha çoxdur. Amma nəzərin 2036 sal işlədiyini bilmədiksə, ümumi daxil müsahibəni aid edə bilmədiksə, əsas anlaşdırda 1.7 yazmışdır, niyə 29.3-də 4.7 yazıb bunu bilmədiksə, biz müsahibəni keçə bilərdikmi? Hələ bu təkcə 5%-dir, 95%-ni siz öyrənməniz lazımdır. Əgər sizin müraciət etdiyiniz müəllim bunu sizə öyrətmirsə,
o müəllimdən uzaqlaşın. Ya özünüz hazırlaşın, ya işini bilən bir insana həvalə edin. Yaxşımı? Sadəcə bu nüansı çox diqqət edin. Və əziyyəti çəkirsiniz. Əziyyətinizin yerdə qalmaması üçün doğru metodda hazırlaşın. Doğru metodda, doğru ünvanda olur. Müsahibə qrupunda görüşəndək.